Xanım Zəhranın bir duası var. Nə qəşəng duadır bu dua. Azama öyrədir ki, necə dua eləyin. Deyir, Allahümmə. Bilirsiniz bu dua hansı gündür? Xanım Zəhra bu duanı cümə axşamları eləyərdi, 4-cü gün. İstəsəz eləyin bu duanı. Qəşəng duadır. Deyir, Allahümmə əinna. Allah mənə kömək elə, xanım Zəhra deyir. Niyə? Nə istəyirsən? Əla şükrikə. Kömək elə sənə şükr eləyim. Zikrikə. Kömək elə zikr eləyim. Və taatikə. Kömək elə itaat eləyim. Və ibadətikə birəhmətikə ya ərhəmər rahimin. Allah kömək elə mənə. Dua eləyə bilim, ibadət eləyə bilim, itaat eləyə bilim. Məgər sənli idi, məgər mənli idi. Allah izin verməsə məgər itaat eləyə bilərik. Allah bir anda əlimizdən hər şey alır, hər şeyi.